sont là. Mm-hmm. Et Saris, l'autre. Noël. Hər şey qapalı məkanda yaşamağımızdan irəli gəlir. Bizə məlumat gec çatır. Düşündük ki, vaxt itirməməliyik və zamanında işləməyə başladıq. Mən, Ariz və Nutsa gecə saat 12-yə qədər işlədik. Səsimizi Azərbaycan dilində yazdıq və layihədən böyük uca danışanlarımız var idi. Həmin uca danışanları götürdük, maşına qoyduq. Səhərdən axşama 5 kəndi gəzdik. Əhaliyə xəbərdarlıq edirdik. Evdə qalın, küçəyə çıxmayın. Bu sizin sağlamlığınız üçün olduqca vacibdir. Bizim səsimiz minə yaxın adama çatdı. Bizim əhali əsasən Türk kanallarına baxır. Həmin kanalda düzgün məlumat da, yanlış məlumat da çoxdur. Televiziyalar çıxıb əhalini aldadırlar. Deyirlər, bu hadisələr həqiqət deyil, oyundur, sadəcə siyasi ambisiyalardır və s. Bu zaman əhalinin bizə və fəaliyyətimizə olan etimadından yaxşı yararlandıq. Kənddə bizi necə tanıyırlar? Ailə üzvlərindən biri, etibarlı adam. Misal üçün, elementar olanı deyim. Həmkəndlimiz qaz pulu ödəyir, qəbzi gətirir və bizə deyirlər, baxın, düzgünmü ödəmişik. Bu kimi mərkəzlər əhali üçün bu dərəcədə əhəmiyyətlidir. Nəyəsə ehtiyacları olan zaman nə özü idarəyə, nə də başqa yerə getmirlər. Məlumat almaq üçün birbaşa buraya gəlirlər ki, nə edək. Sonra biz istiqamət veririk ki, filan yerə getməlisiniz. Yaxud ərzə yazırıq, deyirik, aparın filan yerə verməlisiniz və s. Biz belə düşünürük ki, bu 2-3 kənddə hamının ailə üzvü və etibar etdiyi adamıq.